Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 20A. Bugünkü dərsimizdə sizinlə səcdə zikrini öyrənəcəyik. Və dərsin sonunda Quranda təxminən 26.500 dəfə təkrarlanan 84 sözü öyrənmiş olacaq. Səcdə, gücdən düşmə, əyilmə deməkdir. Biz səcdədə Subhanə Rabbiyəl-Ələ deyirik. Subhanə Rabbi, mənim Rəbbim bütün nöqsanlardan uzaqdır deməkdir. Növbəti söz Əl-Ələ. Bildiyimiz kimi ərəbcədə kəbir böyük, əkbər daha böyük, Əl-Əkbər ən böyük deməkdir. Sağir kiçik, əsğar daha kiçik, Əl-Əsğar ən kiçik deməkdir. Kəthir çox, əkthər daha çox, Əl-Əkthər ən çox deməkdir. Və bunun kimi də Əliyun uca, Ələ daha uca, Əl-Ələ isə ən uca deməkdir. Və bu zikrin 4 hissəsi var. Allahım, sən bütün nöqsanlardan uzaqsan, sən Rəbsən, sən mənim Rəbbimsən, sən hər şeydən ucasan. Mən bədənimin ən şərəfli hissəsi olan alnımı və burnumu səcdəyə qoyaraq bu dünyada ən aşağı vəziyyətə gəlirəm. Və mən sənin qulunam və sən də mənim Rəbbimsən. Mənim Rəbbim öz taxtında ən ucadır. Subhanə Rabbiyəl-Ələ zikrini həyatınıza tətbiq edin. Ey Allahım, həyatımın hər imtihanını qəbul etməkdə və sənə heç bir zaman şikayət etməməkdə mənə yardım et deyərək Allaha sığının. Bu səbəbdən də biz heç vaxt bu niyə mənim başıma gəldi deməməliyik. Allah bütün nöqsan sifətlərdən uzaqdır. Bəs mən doğrudan da Allahın bütün əmrlərinin, onun yaratdıqlarının və mənim keçdiyim imtihanların mükəmməl olduğunu hesab edirəmmi? Gəlin indi sadəcə bir aspektə toxunaq və neçə dəfə rəngimiz, burnumuz, simamız, fiziki quruluşumuz, ailəmiz, havamız, ölkəmiz, işimiz və s. haqqında şikayət etdiyimizə baxaq. Və gəlin planlaşdıraq. Allah nə edərsə mükəmməl edər. Bizim yaşadığımız imtihanlar bizim gücümüzün yetdiyi qədərdir. Biz Allaha dua edərək yalvarmalıyıq ki, Allah bizim hazırki vəziyyətimizi daha yaxşısı ilə əvəz etsin. Və ən əsası, özünüzü qarşı şikayət etməyin. Bu, pozitiv baxışdır. Müasir araşdırmalara görə, insanda müvəffəqiyyət üçün lazım olan ən əsas keyfiyyət pozitiv baxışdır. Rükü və səcdə zikirlərindən ala biləcəyimiz pozitiv baxış, başqa şeylərdən əldə edəcəyinizdən daha çox müvəffəqiyyətinizə səbəb olacaq. Bir şeyə üzüldüyünüzdə də Allahı daha çox zikr edin. Bu, həqiqətən də ən mükəmməl həll yoludur. Bu dərslik də bu qədər. Ərəb dilini fərqli üslublarla öyrənmək istəyirsinizsə, YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın. Növbəti dərslərimizdən xəbərdar olmaq üçünsə, bildirişləri aktiv edin. Növbəti dərslərdə görüşənə dək, vəssəlamu aleykum.